Çöz lira. Ne yapıyorsun Kısmet? Sağ ol. Kimle danışırdın? Hel, konseyin müdürünle danışırdım. Sen bu penzeye koşuma gel dedim bir 5-6 tane sipariş verim. Nedir adam bu ya? Ceyhun Sefti'ye bir 5-6 tane. Kaçsın lan. Sende ne var ne oldu? Temur'u şapalaklı yırdım. Niye? Hatta Zahran Asiyan'da dedi. Yok yerini bilsin de bu hele müdür ya orasına çıkan mı? Başsaldım ki sen köhne müdürsen. Danışığına tonla fikir ver. Aman öz yerini tutturmak lazımdır. Alo? Salam Meleki. Necəsiz? Talih müəllimdir. Kesen açsın başdan pul götürdün. 05 de gelen oğlan. Ben de öyle bölümde açtım ki lan. Bana yaraşarım ben ki. Bilirsiniz ben ne gülü narahat edelim müəllim. Ben sizin başdan yine pul götürmek istiyorum. Ay ki çatdıracağım ya ben ayıp olar. Bana yaraşmaz. Benim özüm müdür adamım. Müdür demiş. Ha 15 de gidiyor. Ha benim özümün bu da kalbin altında. İştiler var ne kadar rengistirmelerde bu problem. Sadece olarak öyle bir ki bu gün götürürüm sabah çatdırım. İstedim bir ara boşluk alalım da bir kişiden borç. Ben sadece söz değilim burada. Sen dersen ben sen hansısa pridele kadar müdürüm. Oradan sonra şey. Sen de pul ver. Ağızın da aşkına fikir. Ne ana rattı o. Ağızdan avaran biri değil bu da. Bak bakayım. Bak. Talih. Yaxşı adım açdı. Birden sponsor geldi. Onunla neler danışacağız? Hey sen danışarsan. Ben? Ha. Yok ey Talih. Aya. Deli ki sen yaxşısını şustursan. Belki deyim sen danışarsan. Ben deyim neyse. Deyelim suyu əmələ gəlməz. Bile yalancı çıxarım. Ben başımı sıkmıyorum ama gerek məşq sad eləsə bəlkə alınırım. Sen bir tane çıx otaqdan Çeriz Esiyə gəl. Güya sen sponsorsan. Ben müdürüm. Çeriz Esiyə. Çıx. Başa çıxdım. Olur. Talih müəllim. Bir tane sponsor gəlib oradan. Sizinle görüşmək istəyirik. Nə deyim? Denen kapının altında gözləsin. Aha, yaxş. Dəhmiz olmasa gözlüyün də biraz. Alo? Kardeş, talim, bir dəqiqə dayanları söz deyirəm, bir dəqiqə dayan. Hə, bir dəqiqə dayan, hə. Ay, mənim özüm müdür adamım. Bu dəqiqə mən sənin boncundan pulu götürüb atmıram ki, kardeş, qaytarıb verirəm özünə də sabah. Bir günlük götürürəm. Ha, mən müdürəm, mənim nə qədər işim var. Kəsdiyimi dusur əqi, kapının altında bu dəqiqə sponsor gözlüyür. Ben onunla bugün alıp sabah saha çatdırırım. Prosto bugün senden de pula. Sabaha çatdırırım. Ayıp olar. Geldim tabii. Ben sen şirin dilime kurban olur. oldu. Ağızdan avar hadi ya avara. Esya. Sponsora denen gelsin. Ale. Ne? Talih ne de? Ad koysa. Talih müəllim. Sponsorsan. Daha şimdi fikir ver. Ay yaxşı. O söhbətler eləlik yaddan çıkar. Şimdi bir müdür kimi bahsetmeliyiz. Biz getməliyik de. Xüsusu. Biz bir müdür oxşamırıq. Ya. Niye? Ne olur? Birin belki adama bir dana axıran tutaq. Talih. Ama nimetli. Bize ne pislik deyə bilər ki axıran. Ay ona göre demirəm. Prosto böğrümüzdə bir dana axıran olsun. Müdür oxşuyaq. Genələk da. Çölde 5 tane düşmanımız var, 3 tane dostumuz var. Ben de genelmek istedim de Temur kimi. Eldenizi buraya çağır. Müdür adam son buradadır. Esya! Eldenizi yolla bura! Gel sen baktın dostum. Tamam. Geçme. Ben Talih müəllim. Yok. Şeydi. Eldeniz, bu günden sen benimle kısmetin axranası işləyirsən. O Talih, mən başa düşmədim. Mən Temur müəllimlə axranayım axran. Təbii, yaxşı çıxmaz. Birincisi Temur müəllim yox, Temur. İkincisi Temur kimdir?
Dedim bizim axırana işləyirsən, deməli bizim axırana işləyirsən. Başa düşdün? Başa düşdüm, ey Talim əmi. Yaxşı, nə işləyəcəyik? Teymurlə nə tər işləyirdin? Bizlə də elə işlə də. Yaxşı. Nə var səndə? Sən dağırsan, ha? Şüyürəm, amma Teymur məmlədə bilə işləyirdim. Get Teymur məlləminlə işlə. Şuna bax, ha. Lazım deyil bizə. Bizim canımız var, bizə canı yüzdən tutursan. Qalıqın reumatizması. Bax. Gözünün səlgəsi.